vaxtıyla bütün ölkəyə səs-küy salmış Akif Çovdarovun dəstəsinin, generallar dəstəsinin həbs olunması ilə bağlı, onların quldurluq, hədə qorxu ilə insanlardan pul tələb etmə, vəzifə səlahiyyətini aşma, yəni törətmədikləri cinayət qalmamış. Keçmiş MTN generalları başta Akif Çovdarov olmaqla törətmədikləri cinayət qalmamışdı. Bu sözləri Kanal 13-ə müsahibəsi zamanı hüquqşünas Namizəd Səfərov deyib. Hüquqşünas bütün bu törədilmiş cinayətlərə baxmayaraq, bugün Akif Çovdarovun azadlıqda olduğunu, çox komfortlu bir həyat yaşadığını deyib. Saymaqla qutarmaq, bizim bu kiçik verilişdə onları saymaqla qutarmaq mümkün deyil. İndi soruşun, Akif Çovdarov haradadır? Akif Çovdarova 3-4 il yalandan iş verdilər, onun dəstəsinin üzvlərinə də. Bir ildən sonra da onu bağışladılar. İndi Akif Çovdarov oturubdur Patamdaxdakı villasında. Villanda demək yerləşir bir 2-3 hektarlıq bir yaşıl ərazidə. Böyük bir villadır ki, 50-100 şəhid ailəsinin yerləşdirmək olar. 4000-5000 demək pensiya alır. Heç pensiyalına ehtiyacı da yoxdur, onsu da quldurluq nəticəsində ələ keçirdiyi əmlaklar minlərlədir. Qaytarıb özünə veriblər, heç kim olduğu bilinməyən, hardan gəldiyi, çıxdığı o Milli Təhlükəsizlik Nazirliyinə bilinməyən Akif Çovdarov bugün onsu da kef edir. Onu da Milli Təhlükəsizlik Nazirliyinin bugün əməkdaşları da, prokurorluğun əməkdaşları da, Daxili İşlər Nazirliyinin qanunsuzluğu pozan əməkdaşları da görürlər ki, babam, bu Çovdarov, onun dəstəsi, elçin Əliyev idi, özünü astı içində təzir kanasında. O şəxslərə nə inədilər ki, onların törətdiyi cinayətlərin, hansı ki bütün cəmiyyət məhəddən qalmışdı bu cinayətlərin siyasına. İndi onlar haradadırlar? Heç biri, 2 il həbs cəzası yalandan istintak o yerlərində, cəza çəkmə müəssisələrində özləri üçün şax şərait yaratmışlar, xan şəraiti yaratmışlar, yeyib içirdilər. Rüfət Səfərov da bizim dostumuz da o barədə öz xatirələrində ətraflı yazmışdı. İndi